lift my heart up when the rest of me is down. You enchant me even when you're not around. If there are boundaries. Selam dostlar, bugün artık bizim ikinci günümüz ki biz Budapest'teyiz ve geldik birinci yerimiz, gelip görmek isteyerek bu müqəddəs Stefanın kilsəsini və istəyir gəlində içəri girək və alınsa yuxarıda çıxaq. Sonra artıq Hoponopov avtobusları ilə başlayacaq gəzməyə. Bu qədər. I'm latching on, babe. Now I know what I have found. I think we're close enough. Wanna lock in your love. I feel we're close enough. Could I lock in your love? Now I've got you in my space. Won't let go of you. Mm-mm. Got you shackled. Və beləliklə gəldik biz hal-hazırda Qəhrəmanlar meydançasına, buradır. Və arxada əskərlər də var, təbii ki, turistlərin lap dalında. Və arxamda ora böyük bir parkdır. İndi gedib oranı gəzəcəyik və sizə də göstərəcəm. Avtobusla indi düşdük. Biraz buraları gəzək, yəni ki, bu parkı gəzək, çünki böyük bir parkdır və sonra artıq davam edəcək, yəni Hoponopov avtobusu ilə. Bu arxamda gördüyünüz qala, dostlar, adı Vaydaxunat qalasıdır və bu parkın ərazisində məşhur çimərlik yeri var, yəni açıq baseynləri çoxdur, çünki qaynar sular var əslində Budapeştin altına və Seçinin ən məşhuru biri buradadır, böyüyü, hamı bura gəlir və bir zamanlar bura əslində bataqlıq olubdur. Bu bataqlığı qurudublar və sonralar əslində bura kralın demək olar ki, ov yeri olubdur bu parkın ərazisi, çünki böyük bir parkdır. Və indi dediyim kimi, həm çimərlik var, həm insanlar, macarlar özləri gəlib gəzirlər, həm də elə turistlər də bura gələnlər də gəlib buraları gəzirlər və biz də gəldik gəzməyə. Sizin üçün artıq postkartlar seçdim və evə qayıtdıqda bunları mütləq konkurs olaraq seçib sizə göndərəcəm. Arxamda əslində orada Anonymous-un heykəli var, amma ki siz təbii ki bunu görmüşsünüz, çünki arxa tərəfindəyik və deyilənə görə o güya Macarıstanın tarixini yazıbdır və həmçində onu fərqləndirdilər ki, bəlkə Shakespeare-dir və bir çox məşhurları, yəni onun adı ilə verirlər. Nəsə, onun qabağında onun heykəli var, amma orada film çəkirlər, top secret filmdir, ona görə heç kimi yanına bıraxmırlar. Now I've got you in my space. Won't let go of you. Mm-mm. Got you shackled in my embrace. I'm latching on to you. Mm-mm. Now I've got you. Əslində oranı belə quruq elədik, gəldik bura və burada da gördük ki, balaca elə bir ki,
bazar kimi, balıq tutan yeri kimi belə sahil düzəldiblər, yəni balaca səhnəni çəkmək üçün. Və qarşı tərəfdə də əslində orada filmi çəkirlər düz qalanın yanında, ona görə ora bizi qoymadılar. Və yəni əslində çox maraqlı düzəldiblər buraları. Got you shackled in my embrace, I'm latching onto you. I'm so encaptured, got me wrapped up in your touch. Feel so enamored, hold me tight within your clutch. How do you do it? Got me losing every breath. What did you give me to make my heart beat out my chest? I think we're close enough. I wanna lock in your love. I feel we're close enough. Could I lock in your love? Now I've got you in my space, I won't let go of you. Mm-mm. Got you shackled in my embrace, I'm latching onto you. Mm-mm. Now I've got you in my space, I won't let go of you. Mm-mm. Got you shackled in my embrace, I'm latching onto you. Okey, o üçün 1200 forintdir bir tərəfə çıxmağa və 3 kabin var, yəqin ki, bir kabinə bir neçə nəfər yerləşir, 8 nəfər falan yerləşir, bir tərəfə bu qədərdir. Möhtəşəm mənzərəni görmək istəyirsə dostlar, mütləq funiklorla gəlib bura yuxarı çıxmalısınız. Və Budapeştdə belə gözəl mənzərə açılır buradan. O 4 evranı verib gəlin, buranı gəzin, sonra piyada geri qayıda bilərsiniz. Castle here, because everybody was so consumers as a country. Nowadays, we are all people passing one with the mask, okay? Everybody cries, and everybody hurts. Bayaqki kadrda gördüyünüz o sarı zontikli xanım, yəni ki, gidi və yuxarıda burada kral sarayına yaxında, yəni ki, onlar aşağına artıqda olurlar funiklordan, onlarla birlikdə gəzə bilərsiniz və pulsuz, yəni ki, gidlik eləyirlər. Bu tərəf hamısı Buda tərəfdir. Və sizə bunu demək istəyirəm ki, demək burada çox hündür binalar yoxdur və maksimum, səhv eləmirəmsə, 90 metr
hündürlüyündə olar tikmək və ən hündür binalar burada demək ki, parlamentdir. O müqəddəs Stefanın kilsəsidir və bir dənə də dəsən hansı bina var ki, o hündürdür, amma qalan binalar hamısı kiçikdir, yəni ki, mənzərə pozulmasın deyə hündürlükdən falan baxanda hündür binalar tikmirlər. Və bir şey demək istəyirəm ki, havası gözəldir. Hər çox yer, yəni hər yer bilməm nə qədər, çox yeri yaşıllıqdır, dağın üstüdür. Yəni ki, gözəl yerdə yerləşir bura. Now it's time to sing along. When your day is not alone, oh. You've had too much of this life to hang on. Gəldik bu yerə, elə axırıncı dayanacağımız idi və milli, bilmem milli deyilsa ya, amma ki bu Macar şirinliyidir. Tortun adı Dabostradır. Dabostortadır. Karamellidir falan və bu da krem vanilladır. İki eləcə kremdir. Mən indi bunun da adına baxacağım və sizə deyəcəm necədir. Amma şirinlik sevirsinizsə, məncə bunu da sevəcəksiniz. Deyim kremi nə deyil? Kremi Nutella ya. Nutella deyil, amma ki muslu belə Nutella da da verir. Anladım. Buna da baxın. Bu əladır. Çayınızı yanınıza qoyun, baxın bu videoya. Beləliklə dostlar, Vasi küçəsində oturmuşuq, Arjuna falan və bugünü də burada sonlandırmaq istəyirəm bu vlogu. Çox gəzdik bugünlərim, yəni bu da 5-di və əminliklə deyə bilərəm ki, bura gəlməyə dəyər və lazımdır gəlməyə, çünki qiymətləri ucuzdur, yeməkləri falan ucuzdur, ekskursiyaları da ucuzdur başqa ölkələrə baxdıqda və çox xoşumuza gəldi, havası gözəldir, günəşlidir, binalar, küçələr, yəni hamısı gözəldir. Bunlar haqqında daha ətraflı yəqin ki, sizə TikTokların birində danışacağım, qaydan kimi çalışacağım, çəkim. Və deyə bilərəm ki, bəli, bu ikinci günümüz də burada sonlandırır. Biz sabah artıq qayıdırıq evə və ümid edirəm ki, bu video xoşunuza gəldi, bu vlog xoşunuza gəldi. Xoşunuza gəldisə o zaman like düyməsini basın və bəyənin bu videonu. Öz fikirlərinizi yazın. Əgər bu da peşdə olmuşsa, sevimli yerlərinizi yaza bilərsiniz. Kanalıma hələ abunə olmamışsa abunə olun və bir də önəmli bir şey deyim ki, əgər istəyirsiniz ki videolarımı buraxmayasınız, yəni bildiriş sizə gəlsin, o zaman aşağıda abunə olmaq yerinin knopkasının yanında orada zıngırov, zvanok işarəsi var. Onu da xahiş eləyəm, aktiv eləyin ki, yeni videolar olanda sizə bildiriş gəlsin və videonu qaçırmayasın. Bu qədərə öpürəm, gecəniz xeyir qalsın.